Əvvəla bu səfərlərin özü çox önəmlidir və ilk diqqət olunacaq məqam budur. Niyə bu gün, yəni məhz bu ərəfədə demək olar ki, Türkiyə ordusunun iki əsas şəxsi, rəhbər şəxsi Azərbaycana səfər etdi. Bilirsiniz ki, regionda vəziyyət getdikcə mürəkkəbləşir. Ayrıca bir də Azərbaycan-Ermənistan münaqişəsi kontekstində yenidən hərbi toqquşmalara rəvac vermək istəyən, qısa müddətli də olsa, regional və qlobal güclər var, geosiyasi maraqlar var və bu baxımdan indiki vəziyyətdə diqqəti cəlb edən məqam Türkiyə ordu rəhbərlərinin Azərbaycana səfəridir. Bu əməkdaşlığı daha da zirviyə daşımaqla bərabər bu səfərin verdiyi mesaj önəmlidir. Mənə elə gəlir ki, ilk növbədə hər iki Azərbaycan və qardaş Türkiyə ordu rəhbərliyi bütün məsələləri müzakirə etməklə bərabər, həm də bəzi məsələləri zamanı çatanda koordinasiya etmək üçün bu cür görüşə ehtiyac duyublar. Ayrıca, əgər regionda hərbi təxribatlar başlayarsa, İki qardaş dövlətin atacağı addımlar da mənə elə gəlir ki, ciddi müzakirə edilir. Yəni, təsadüfi görüşlər deyil əslində bunlar. Qətiyyən təsadüf deyil. Ayrıca bu həm də verilən bir mesajdır. Yəni, regionda hər hansı bir hərbi toqquşmaya verilən mesajdır ki, Azərbaycan tək deyil, hər hansı bir hərbi təxribat və müdaxilə kontekstində qardaş Türkiyəni də qarşılarında görəcəklər. Yəni, Türkiyə dövlətinin verdiyi mesaj budur. Ayrıca bu təkcə bu hərbi toqquşma ilə bağlı, deyək ki, buna rəvac verəcək regional və qlobal güclərə verilən mesaj deyil. Bu, eyni zamanda Fransanın yenidən anti-Azərbaycan iddiası ilə bağlı verilən bir mesajdır. Bilirsiniz ki, ayın sonunda BMT-nin Təhlükəsizlik Şurasına Fransanın bir qətnamə layihəsi verilə bilər. Ən azından informasiyalar bunu göstərir. Və Macron özü açıqlayıb. Bəli, Macron açıq deməsə də, hər bir halda bunu media vasitəsi ilə, dolayısıyla Azərbaycana bir təzyiq mexanizmi olaraq, bunu informasiya olaraq ötürüb dövriyə. Ancaq məsələ bir də bu kontekstdə Azərbaycan və Türkiyənin birgə verdiyi mesajdır. Yəni, ordu rəhbərliyinin Azərbaycana gəlməsi bu, BMT-nin Təhlükəsizlik Şurasının yığıncağı öncəsi bütün daimi üzvlərə verilən ən ciddi mesajdır. Ki, BMT-nin əslində missiyası sülhə tövbə verməkdir, sülh təşəbbüsüdür. Yox, əgər Azərbaycan əleyhinə hansısa geosiyasi maraqlar kontekstində beynəlxalq hüquqa zid qərarlar ortaya çıxarsa, bu alternativi ortaya qoya bilər. Yəni, sülh olmadığı təqdirdə dövrədə bir hərbi toqquşma olacaq. Və bu da dolayısıyla Türkiyənin prosesdə ciddi iştirakı ilə bağlı verilən mesajdır. Ki, veriləcək qərarlar, yəni qərarlar verəndə mütləq mənada bu amili nəzərə alın. Təbii ki, Türkiyənin BMT-dəki daimi nümayəndəsi də düşünürəm ki, bu müzakirə predmeti olduğu təqdirdə Təhlükəsizlik Şurasında çıxış edəcək. Ancaq düşünürəm ki, bu ən ciddi verilən hərbi siyasi mesajdır. Ona görə də çox əhəmiyyətli və zamanında olunmuş bir səfərdir. Qardaş Türkiyə onun bütün rəhbərliyini, ordu rəhbərliyini təqdir edirəm. Və əslində gözləntimiz də budur, çünki qardaş ölkələr hər zaman bir-birinin yanında olmalıdırlar.